Mətanət İskəndərlidən oğlu Kərimlə bağlı etiraf. O, hansı xalq artisti ilə qohum oldu? Təzə gəlir. Bu xəbəri birinci dəfə mən sizə deyirəm. İlk dəfə. Xəbəri yoxdur. Əməkdar artistdən ultimatum. Heç kimdən artıq deyil. İskəndərli hansı həmkarını lağa qoydu? Dürəyə partiyib ölə bilər ağı. Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Mətanət İskəndərlidən oğlu Kərimlə bağlı etiraf. Bu xəbəri birinci dəfədir mən sizə deyirəm. Əməkdar artist oğlunu xalq artisti Zabit Nəbizadənin qohumu ilə evləndirib. Təzə gəlinim mənim. Zabit qardaşımın qohumudur. İsmail xalq artisti, bəli. Nəyinizdir? Dayısı nəvəsi. Anamın dayısı nəvəsi mənim gəlinim. Elə mənim də dayım. Təzə gəlinim. Həqiqət var mı? Həqiqət içərisində. Elə müjdəli xəbəri yenicə almışdıq ki, müsahibə aldığımız məkanın kulisində bəstəkar Rauf Məmmədov və Mətanət İskəndərlinin oğlu Kərimin səmimi söhbəti diqqətimizi çəkir. Deyəsən, Rauf Məmmədov Mətanət xanımdan Kərimə şikayətlənir. Səsi eşidə bilməsək də, görüntülər bir çox sualın cavabını özündə əks etdirir. Hə, bir də Rauf Məmmədovun zarafatlarını nəzərə almış olsaq, onun zarafat etdiyini də düşünə bilərik. İndi isə müsahibəmizə dönək. Yenicə nəvəsi olan Mətanət İskəndərli sevincini yerə göyə sığdıra bilmədi. Nəvəm oldu, təsəbbüdən oğlan, adı da Amir. O gün olsun gəlsin Zabit babası, onun belə toyunda olsun. İnşallah. Allah o günləri qismət eləsin. İnşallah. Zabit babası. İnşallah, var olun. Hacı qardaşımdır mənim, hacı qardaşım, qohumum. Yeni qohumlarından ağız dolu danışan sənətçi onları bir təriflədi ki, gəl görəsən. Bilirsiniz də? Mən də Şabaxımdan da qohumum, xəbəri yoxdur, xəbəri yoxdur. Zabitin qohumunu almışam. Zabit, qaldarsın, Zabit qaldarsın. Xoş gördüm. Bilmirdin bəs sən? Qohum olmağı bilmirdin. Mənim Kərim evləndirdim axı mən. İkinci. Anasın da mətanətdir, qaynaynasın da mətanət. Anasın, təsə qudamın adı Mətanət xanımdır. Qudamın da adı Əmanət. Əmanət, qudam, Mətanət də mənim qudamdır. Adaşım, o bu xəbəri sizə verir birinci dəfə. Sizin məsləhətiniz verirlər də? Yox, özləri sevir. Qohumluq münasibəti, yoxsa başqa bir yerdə tanış olur, yəni başqa bir yerdə? Özləri tanış olur. Özləri tanış olur. Belə necə, mənə dedilər ki, belə bir gözəl ailədir, mən qız axtarırdım. Belə bir gözəl ailədir, gözəl bir qızdır. O, oğluma dedi, hansı zamanədir ki, indi? Oğluma dedi, bir-birlərini bəyəndilər və istədilər, mən də elçi gedim. Əssalam. Allah cəm balalar xoşbəxt olsun inşallah. Xeyirlə şərin qardaş olduğunu deyən İskəndərli nakam arzulardan söz salıb kök sötürdü. İnsan əlindədir hər şey. İnsan istəsə hər şeyə nail olar. Yetər ki istəsin insan. Allahdan xoş günlər istəsin. Belə Allah deyir ki məndən istəyin də. Məndən istəyin gözəl bəndələrim. Əməliniz, niyyətiniz gözəl olsun. Mən də sizə qismət edeyim bütün gözəllikləri. İnsana arzular yaşadır. Sözsüz ki, mənim də çata bilmədiyim arzularım var. Allah qismət eləsin. Bəzilərinə çatmışam, bəzilərinə çatmamışam. İnşallah Allah hamının arzusuna çatırsın. Mənim də arzularım var. Göz nəzərdən qorxan ifaçı arzularından danışmağı özünə qadağan etdi. Qəlbim
qəlbdədir də arzularım. Arzular qəlbdə olur. Bəzən gərək dilə gətirməyəsən. Mən çox vaxtı dilə gətirirdim. Onda görürəm ki, alınmır. Gərək istəklər və arzularımı dilə gətirməyəsən. Çünki həyat təcrübəmdən görürəm ki, dilə gətirəndə alınmır. Mən onu Allahla danışıram, Allahdan istəyirəm. İnanıram ki, o arzularım həyata keçəcək. Və hamının da Allah arzusunu həyata keçirsin, mən də onların içində. Xoş niyyətliliyindən söz salıb, şou sakinlərinə məsləhət verməyi də unutmadı. Heç nədə. Buradan qorxacaq ki. Sizdən qorxsunlar, hə? Yox, mənada demirəm. Məndən niyə qorxurlar ki? Adam yiyən deyiləm ki, qorxsunlar məndən. Məsələn, şov biznesi elə müğənilər var ki, məndən qorxun deyirlər, yəni fark edir. Yox. Həyatda gərək heç yədən qorxmayasın, heç yədən, heç kimdən də qorxmaq lazım deyil, heç kimdən artıq deyil, heç kim adam yiyən deyil qorxasan, Allahdan qorxmaq lazımdır. Pis əməllərdən qorxmalısan ki, əgər sənə əməllərin pisdirsə, o sənə qarşına çıxacaq. Həmişə xoş əməlli, xoş niyyətli olmaq lazımdır. Həmişə niyyətim mənim gözəl olub. Heç kəsə pisi arz olamamışam. Heç kəsə... Deyə gəlir. Gəl bura, gəl. Rahim Məmmədov gələdə mən ölürəm də gülməkdən. Rahim Məmmədovdan qorxuram məsəlçi ona. O qədər ki, o adamı güldürür ki, adam çox güləndə də ürəyə baxdayım, ölə bilər anı.